virusdan qorunmaq üçün ətrafımızın, özümüzün təmizliyinə fikir verməliyik. Günay müəllimənin verdiyi tapşırıqları yerinə yetirək, nəticə çıxaraq evdə qalaq. Təhsil bizim üçün çox vacibdir. Evdə qalaq və təhsildən isə yayılmayaq. Koronavirusa birlikdə qələbə çalaq, biz bir olaq, evdə olaq və ən əsas təhsildən qalmayaq. Evdə qal, təhsildən qalma. Sürətlə gözəl nəticələr əldə etmək üçün evdə qalaq, onlayn dərslərə üstünlük verək. Fiziki sağlamlıq sağlam ruha köklənir. Ruhumuzu musiqi ilə sağlamlaşdıraq, qidalandıraq, virusdan uzaq olaq, evdə qalaq. Musiqi ruhumuzun qidasıdır. Dahi bəstəkarlarımızın əsərlərini dinləyək və ifadə edək. Ruhumuzu qidalandıraq, sağlamlığımızı evdə qoruyaq.